radio dinləyicilərimiz, xoş gördük sizləri. Radiomuzun bugünə olan buraxılışının aparıcısı mən, 8A sinif şagirdi Qurbanzadə Gülay. Buraxılışımızın bugünkü mövzusu Azərbaycan adının yaranması. Azərbaycan. Bu söz ilk dəfə kimin dilindən çıxdı? Onu ilk dəfə kim işlədi? Doğulub boybaşa çatdığımız torpağın, doğma yurdumuzun, qurum mənbəyimizin adı haradan yaranıb? Bu haqda bir sıra mülahizələr var və onların tarixi çox qədiminə də gedib çıxır. Azərbaycan coğrafi adı olaraq 2000 ildən dərbər meydana gəlib. Bəzi alimlər bu adın daha öncə mövcud olduğunu və aşıq qaynaqlarında Andarpatyonu kimi işlənmiş qala yaxud ərazi sözündən olmasını qeyd edirlər. Bəzi qaynaqlar, o cümlədən Rəşiyyəddin Fəzlullah, Həmədani, Can və Təvarix əsərində Azərbaycan sözünün yaranmasını mitik şəxsiyyət olan Oğuz xanla bağlayır. Həmədani yazır, Oğuz xan öz atlarını ucanın geniş və gözəl otlaqlarına bıraxdı. Orada olduqları vaxt o əmr elədi ki, təpə yaratmaq üçün hələ ətəyində torpaq gətirsin. Və onu bir yerə töksün. Əbbub özü ətəyində torpaq gətirib töktü. Böyük bir təpə düzəldi və adını Azərbaycan qoydular. Azər türkcə uca deməkdir. Bayqan varlıların, böyüklərin yeni mənasını verir. İslam dövrü tarixçilər isə Azərbaycan adının yaranmasını bu diyarda atmışgahların çoxluğu ilə bağlayırlar. Onların fikrincə əcəmlərin dilində Azər od mənasını verdiyinə görə bu ərazi Azərbaycan adlanır. Bəzi müasir dilçi və tarixçilərimiz Azərbaycan adının qədim türk tayfalarının biri olan Az yaxud Azarların adından yarandığını söyləyirlər. Azərbaycan sözünün ilkin forması hesab edilən Aturpatkan sözünü qərb alimləri qədim fars dilində istinadla mənalandırıblar. Mənbəyi nə olur olsun, o bizim vətənimiz olan Azərbaycanın adıdır. Biz bu adla fəxr edib qürur hissi keçirməli, onu hər zaman yaşatmaq üçün əlimizdən gələni etməliyik. Radiomuzun bugünə olan buraxılışının sonuna gəldik. Sağ olun, gələn efirlərdə görüşənə qədər.